kifayət qədər yüksək bal toplayacağımı bilirdim, lakin nəticənin bu qədər yüksək olacağını gözləmirdim. Təbii ki, mən birinci qrupda birinci nəticə göstərdiyimə görə ümumilli liderimizə ən yaxın oturan abituriyent idim. Həbib Vafiq Əliyaroğlu 2002-ci ildə Sumqayıt Özəlt Liseyinin bitirmişəm. 671, tam %25 balla Bakı Dövlət Universitetinin Tətbiq Riyaziyyat və Kibernetika Fakültəsinin Tətbiq Riyaziyyat ixtisasına qəbul olunmuşam. İmtahandan dərhal sonra öz müəllimlərimlə nəticələrimi yoxlayaraq kifayət qədər yüksək bal toplayacağımı bilirdim, lakin nəticənin bu qədər yüksək olacağını gözləmirdim. Telefon vasitəsilə abituriyent kodumu bildirərkən anamdan kitabın arxa səhifəsində daha öncəki ildə hər qrupun birinci yerinin şəklinin olduğunu xatırlayaraq ona da kitabın arxasına baxmağı xahiş eləmişdim. Nəticə belə də oldu. Abituriyent kodumu yoxlamadan kitabın arxa səhifəsində mənim şəklimi gördülər. Orada topladığım bal, qəbul olduğum ixtisas və fakültə qeyd olunmuşdu. Həmin səhifədə onu da qeyd edeyim ki, hər qrup üzrə birinci nəticə göstərən abituriyentlərin şəkli çap olunmuşdu. 30 avqust tarixində, bugünkü gün kimi xatırlayıram, qurumda görüşdüyü Məlikə xanım bizi uzaqdan bir süzdü, baxdı. Mən inanıram ki, onun gördüyü şəkillərlə bizim fiziki simalarımızı o qarşılaşdırırdı. Nəhayət biz o vaxtki prezident administrasiyası, prezident aparatına yollandıq. Zalda öz yerlərimizi tutduq, müəyyən sırayla oturmuşduq. Təbii ki, mən birinci qrupda birinci nəticə göstərdiyimə görə ümumilli liderimizə ən yaxın oturan abituriyent idim. Həbibov Afiq Əliyaroğlu. Nəticələr oxumağa başladığı anda birinci mənim adım çəkilmişdi. Çox təbii haldır ki, mən həmin halda nə edəcəyimi bilmirdim. Daha sonralar müşahidə elədim ki, hər kəs məni axtarır. Qərar verdim ki, ayağa qalxmağın vaxtıdır. Sənsən, kitab oxuyorsan yaxşı. Burada hər şey var. Təbii ki, yoxdur. Təbii ki, məndən sonra adı çəkilən abituriyentlər artıq prosedurun və praktikanın necə olduğunu bilirdilər. Bu proses onlar üçün çox asan şəkildə yekunlaşdı. Ümumilli liderimiz Heydər Əliyevlə görüşdən başqa bir təəssüratı da sizinlə bölüşmək istəyərdim. O, Azərbaycanın iqtisadi, siyasi inkişaf yolunun davam eləməsini istəyirdi və həmin yolda bizim də gənclər olaraq rolumuzun vacibliyini açıq şəkildə həmin görüşdə qeyd etmişdi. Çox sevindirici haldır ki, həmin görüşdəki fikirlər öz aktuallığını hələ də qorumaqdadır və yenə də sevindirici haldır ki, ümumilli liderimizin qeyd etdiyi iqtisadi-siyasi inkişaf yolu indiyə qədər davam etməlidir. Kimin 2006-cı ildə universitetdən məzun olduqdan sonra dövlətimizin tələbələr üçün yaratdığı digər bir şansdan istifadə edərək dövlət proqramı, dövlət xətti əsasında Türkiyə dövlətində magistratura təhsili almaq üçün Türkiyəyə yollandım. Yenə burada da maraqlı bir hadisəni qeyd etmək istəyərdim ki, həmin ixtisas üzrə, hansı ki kompüter mühəndisliyi ixtisası idi, cəmi 3 yerə ayrılmışdı. Və o üç yerin hər biri mənim tələbə yoldaşlarımdan biri idi. Avtonom robotlarla komanda şəklində xəritələmə sahəsində öz magistr dissertasiyamı müdafiə eləyərək fakültəmdən məzun oldum. 2010-cu ildə Türkiyənin İstanbul şəhərində Yıldız Texnik Universitetin magistratura pilləsini başa vurduqdan sonra Azərbaycanın neft və qaz sahəsində uzun müddətli tərəfdaşı olan BP şirkətinin məzunların işə qəbulu proqramı əsasında işə qəbul olundum. BP-nin kadrların inkişaf proqramından istifadə edərək şirkətimizin də sponsorluq etdiyi
George Washington Universitetinin layihələrinin idarə olunması proqramından da məzun olundum. ...2019-cu ildən etibarən isə kariyeramı quyu əməliyyatları şöbəsində davam elətdirərək Xəzər dənizindəki ən müasir neft qurğuları olan Azəri Çıraq Günəşli platformalarında quyular sahəsinin rəhbəri kimi öz fəaliyyətimi davam etdirərək ölkəmizə və vətənimizə xidmət edirəm. Gələcək abituriyentlərə və tələbələrə, ümumiyyətlə gəncliyimizə, gənclərimizə tövsiyəm ondan ibarətdir ki, hər hansı bir sahədə olmasından asılı olmayaraq, öz peşələrini, öz ixtisaslarını mükəmməl dərəcədə öyrənsinlər, bilsinlər və vətənə, ölkəmizə, xalqımıza xidmət etsinlər. İndiki dövrdə informasiya texnologiyaları, mühəndisliyin önəmi daha da bilinir, vurğulanır. Mənim fikrimcə, bizim gənclərimiz daha çox mühəndislik istiqamətində təhsillərini davam etdirməlidirlər. Və biz əgər mühəndislik istiqamətində daha yeni nailiyyətlər əldə eləmək istəyiriksə, öz yerli, milli kadrlarımızın inkişafını görmək istəyərik.